Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bu videoda mən təzə lobiyadan hazırlanan dadlı yemək reseptini sizinlə bölüşəcəm. Keçək hazırlanma qaydasına. Öncədən yuduğum yarım kilo lobiyanı bu şəkildə təmizləyirəm. Daha sonra lobiyanı doğrayıram. Soğanı 2 hissəyə bölüb xırda-xırda doğrayıram. Kartofu hissələrə bölüb doğrayıram. Qabığını öncədən soyduğum pomidoru doğrayıram. Reyhanı doğrayıram. Şüyüdü doğrayıram. Tavaya kərə yağı və doğradığım soğanları əlavə edib biraz qovururam. Lobiyanı əlavə edirəm. Üzərinə qaynanmış su əlavə edib qapağını örtürəm. Lobiya biraz yumşaldıqdan sonra kartofu əlavə edirəm. Ardınca pomidoru əlavə edib qarışdırıram. Zövqə görə doğradığım reyhanı, şüyüdü və 1 yemək qaşığı duz əlavə edib qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.